Mən izləyən hər kəsə Allahın salam olsun. Əgər ləzzətli çuğundur salatı hazırlamaq istəyirsinizsə, videomu sona qədər izləyin. Salatı hazırlayarkən 1-2 püf nöqtəsinə əməl etsəniz, sizin də çox ləzzətli çuğundur salatınız alınacaqdır. 5 ədəd orta boy çuğunduru qaynadıram. Daha sonra qabığını soyub, ya blenderdən ya da ət çəkən maşından keçirirəm. Sonra çuğundurun suyunu tam suyu çıxana qədər sıxıram. Çünki çuğundurda su qalsa, sizin hazırladığınız salat sulanacaq və dadlı alınmayacaqdır. Üzərinə bir stəkan qoz ləpəsi, çəkilmiş qoz ləpəsi əlavə edirəm. 2-3 xörək qaşığı mayonezin üzərinə duz istiyod, 2 dişdə sarımsağı əzib tökürəm. Mayonezin üzərinə duz istiyod və əzdiyim 2 diş sarımsağı əlavə edirəm və bunu da qarışdırdıqdan sonra çuğundurla qozun üzərinə tökürəm. Bu salata vurduğum qozu da axşamdan yuyuram, daha sonra qurudub blenderdan keçirirəm. Mütləq salatlarda istifadə etdiyiniz qoz ləpələrini yuyub qurudun, daha sonra çəkib salatlara əlavə edin. Artıq görün, həm ləzzətli, həm də gözəl salatımız, çuğundur salatımız hazırdır.